İki şəhid ailəsinin qapısının önündür. İki şəhidin böyük boya başlatdığı məhəllədir. Məhəllə yəni çox yağan yağıntılarla deyil. Yəni bir damcı su düşən kimi bura bu vəziyyətdə olur. Köhnə məktəbdir, zibilin iyindən yəni qalmaq olmur. Şəhidin yaşlı anası var. Yenicül xanım qapıdan bayıra çıxa bilmir. Problem bu halır ki, su basıb, skoru keçə bilmir, gələ bilmir. Düzəltmək lazımdır buranı. Bakı şəhərinin Bina qəsəbəsində Milli TV-yə müraciət edən şəhid anası bildirir ki, yaşadıkları Bina qəsəbəsində küçə və ərazilər baxımsızlıq vəziyyətindədir. Biz də yaranmış vəziyyətlə əlaqədar ərazidə yaşayan sakinlərin şikayətini sizlərə təqdim edirik. Yaşadığımız bu yerimiz bu gündədir. Bura bağça idi, bura sazdı. İndi söktülər, dağıttılar. Üstündən zivil atırlar, uşaqlar pəncərələri bu seyidlə. Mənim oğlum hörüftü, özü pul qoyub, siment alıb gətirib, daş gətirib pəncərələrə hörüftü ki, zivil dağılmasın küçüyə. Zivil də dağılır, mirçəyin əlindən tərpənməli deyil ondan. Mığmığanın əlindən, hər cür xəstəlik də var. İcra həkmətini. Elə qarşıladı, elə yola saldı ki, dedi ki, hətta böyün sabah gələcəyi düzəldəcəyik. Hələ də gəlir, bu da 6 ildir, 7 ildir. Hələ də gəlir, yenə də gəlir. Amma şəhid anası olaraq sizə vəd verilib ki, deputatımız tərəfindən bu problem aradan qaldırılacaq. Götürüləcəkdir. Bir mən deyiləm, burada bacımın oğlu da burada şəhid olubdur, şəhid qonşumdur, iki qonşu yox. İndi burada demirəm, mənə şəhidliyə görə demirəm. İnsan yaşayışıdır bura. Məktəb uşağı gedir buradan, nə qədər uşaq gedir buradan, nə qədər qoca gedir buradan. Bu sudur, gedən yeri yox. Bir texnika versinlər. Mesela özdedik texnika verin ki, qaza özümüz üstün bastıraq, bu su yığılmasın bura. Bunun uşağı var, bunun körpəsi var, bunun qocası var, bunun ahlı var, bunun cahili var. Ucub bezdirici bir haldır. Fakt hal. Bina savxozun kötüydür bura. Bura olanda heç biri olmayıb. Buradan bəhrələnib böyüyüb savxoz. Elə yerlərə asfalt döşülüb, həftə bir nəfər keçmir oradan. Amma savxozun sentri 3600 məktəbinin keçdiyi yer, 2 məktəbin yeridir bura. Bir dənə transformator qoyulub qapıda, orada bir dənə boş ateş butkası. Orada 15 metr yolu biz fırlanırıq, 2 kilometr gəlirik. Nə pajarni gəlir, nə skora gəlir, qoca. Bax, şəhid anası. Qapısından çıxa bilmir, onun qapısını su basır. Problemimiz heç nə, yoldur da, gördüyünüz kimi. Mən 2 ildir mən heç maşınımı evə gətirmirəm. Yolda da saxladım, orada da maşımı vurublar, xırtxəşildi. Yəni mən öz məhəlləmdə saxlasaydım, o ev mənim evimdir. Deməli, qeyd olunan məsələ ilə bağlı bizim məlumatımız var. Biz həmin şəhidin anası ilə də görüşmüşük, onun qardaşı ilə də biz görüşmüşük. Onun 2 dənə qardaşı da gəlib bura müraciət edib. Biz həmən yerə baxış keçirtmişik. Oranı deyim ki, bəlkə də 2-3 dəfə bələdiyyənin vəsaiti hesabına biz oranı hamarlayıb, ora qrabil, kebil tökmüşük, onu vətəndaşlar özləri də təsdiq edə bilərlər. O ki, o yağış sularının yığılmağı ilə bağlı siz deyirsiniz, yəni orada kanalizasiya sistemi mövcud deyil. Orada yəni şambo usulundan istifadə olunur. O yağış suları da hasarlar tikilib, qapılar qaldırılıb, evlərin navalçaları, üzr istəyirəm, su çənlərindən axılan əlavə sular hamısı küçəyə axıdılır. Nəticədə o su yığılır, axılan yer olmadığına görə yığılır küçədə, gəlib o ən çökə yer, o köhnə məktəb deyilən ərazi olduğuna görə orada yığılır. Neçə dəfələrlə olub biz oranı hətta maşını da göndərmişik, suyunu çəkmişik, amma yəni biz bugün o məsələnin qlobal həllini tapa bilmirik. Çünki kanalizasiya sistemi yoxdur. Yəni kanalizasiya sistemi həll olunandan sonra o məsələ öz həllini tapacaq. Amma bugün yenə xanım şəhid anası müraciət edir, orada vəziyyət yəni qənaətbəxş deyil. Onunla bağlı mən yenə, çünki orada da söz vermişdim, sizə də deyirəm ki, yaxın vaxtlarda yəni bələdiyyənin daxili imkanları hesabına ora mən qreder salıb hamarlayıb, yəni şebel tökdürəcəm ki, yəni müəyyən vaxta qədər insanların gəliş-gedişi rahat olsun orada.